Salam, kanalıma hoş geldiniz. Bugün sizlere lezzeti kadar görüntüsü de güzel olan bir rulet resepti vereceğim. Qonaqlıq süfrələrinizi bəzəyəcək toyuq filesində göbələkli rulet. Ruleti hazırlayıb soyandan sonra doğraya bilərsiniz. Rulet üçün lazım olan ərzaqlar: göbələk, qoz, badam, zəncəfil, duz üstüyot, file, soğan, kök, yumurta, suxari. Bir paçka yuduğumuz göbələkləri xırda doğrayırıq. Qazanda qaynayan suya töküb 5 dəqiqə qaynadırıq. Hazır olmuş göbələyi süzürük. Bir baş soğanı xırda doğrayıb tavaya tökürük. Üzərinə 3-4 xörək qaşığı duru yağ əlavə edib odun üzərinə qoyub bişiririk. Yuyub soyduğumuz bir orta boy kökü süzgəcin xırda gözündən keçiririk. Soğanı çox qızartmaq lazım deyil. Bişib hazır olmuş soğana süzdüyümüz göbələkləri əlavə edirik. Tavanın qapağını örtüb bişiririk. Yuyulmuş 10 ədəd qoz ləpəsi, 10 ədəd badam ləpəsi götürüb xırda şəkildə doğruyuruq. Odun üzərində qovrulan göbələk soğana doğradığımız ləpəni süzgəcdən keçirdiyimiz kökü əlavə edib qarışdırırıq. Bir çay qaşığı duz əlavə edib qarışdırırıq. Bir paçka file götürüb üzərinə salafan çəkib mətbəx çəkici ilə döyürük. Döyüb nazik hala gətirdiyimiz ətin üzərinə duz, istiot, zəncəfil qarışımından tökürük. Duz qarışımından ətin hər yerinə vururuq. Ətin üzərinə hazırladığımız göbələk qarışımından tökürük. Sonra rulet şəklində bükürük. Büktüyümüz ruleti ikiyə bölürük. Kasaya 5-6 yumurta qırıb yaxşıca çalırıq. Hazırladığımız ruleti əvvəlcə yumurtada yuvarlayıb, sonra bol suxarikin içində yuvarlayırıq. Bu işləmi 2 dəfə təkrar edirik. Hər dəfə də əlimizlə ruleti bərk sıxıb forma şəkli veririk. Artıq çox gözəl şəkildə ruletimiz hazırdır. Qalan ətləri də döyüb, içərisinə göbələk qarışımından qoyub bu işləmi təkrar edirik. Hazır ruletlərin üzərinə streç çəkib bir gün soyuducuda saxlayırıq. Səhəri gün bişirmək üçün soyuducudan çıxardırıq. Tavaya bol yağ töküb qızdırırıq. Ruletləri yağın içərisinə qoyub qızardırıq. Ruletlərin hər iki üzünü yağda yaxşı qızardırıq. Qızarıb hazır olmuş ruletləri yağdan çıxardıb, mətbəx salfetkasının üzərinə qoyuruq. Hazır olmuş ruletləri istədiyiniz şəkildə doğraya bilərsiniz. Artıq ləzzəti qədər görüntüsü də gözəl olan ruletlərimiz hazırdır. Kanalıma abunə olub, videolarımı bəyənib, yorum yazmağı unutmayın. Hazırlayıb dadan hər kəsə nuş olsun.